Dərman vasitələri immuniteti qaldıra bilməz. Hər gün insan orqanizmində yüzlərlə xərçəng hüceyrələri əmələ gəlir. Normal immunitet onlarla asanlıqla mübarizə aparır. Aleksandr Sokolovskinin qonağı olan professor Aleksey Sitnikov xərçəngin yaranma səbəbini bildiyini iddia edir. Həkim bir çox alimlərin səbəbini izah edə bilmədiyi, 21-ci əsrin bəlası sayılan xərçəngin zəifləmiş immunitetdən yarandığını iddia edir. Həmçinin həkim bildirib ki, kortizol səbəbiylə immunitet sistemi 3 dəfə aşağı düşərsə, dərhal xərçəng hüceyrələri inkişaf etməyə başlayır. Eyni zamanda hipertoniya, diabet, gastrit, xaralar, bağırsaq sindromu, ginekoloji və uroloji xəstəliklər də yaranmağa başlayır. Kişilərdə prostat, qadınlarda isə sistit aşkarlanır. Bu kimi xəstəliklərdən sonra immunitet azalması onkoloji xəstəliyə səbəb olur. Həkimlərdən fərqli olaraq əczaçılar bildirir ki, immunostimulyator adlanan immunitet qaldıran dərman vasitələri mövcuddur, deyə doktor bildirir. Professor yer üzərində içərək və ya inyeksiya qəbul edərək hər hansı bir maddənin immuniteti süni şəkildə qaldıracağına inanmadığını deyir. İmmunitet sistemini yalnız düzgün həyat tərzi, müntəzəm və sağlam qidalanma, yaxşı yuxu, müsbət münasibətlər, fiziki fəaliyyət qaldıra bilər. Bütün bunları davamlı olaraq etsəniz, immunitet sisteminiz daim güclü olacaq və xərçəng kimi xəstəliklərdən uzaq qalacaqsınız, deyə professor çıxışında bildirib.